Nə söhbətlərimiz var və mən bu yerdə xüsusilə altını çizə-çizə qeyd eləmək istəyirəm ki, hər kəs bu saatca şikayətçidir. Salona gedirsən, hamı deyir, nəsə alver zəifdir. Hara gedirsən belə, nəsə zəifçilikdir. Yeganə zəifçilikdən şikayət eləməyən fəqandır ki, deyər Namxudan maşallah toylar, elə olur günə 3 dənə toy düşür. İkisindən imtina edirəm, birinə gedirəm. Ona görə ki, oxumaq da mənlikdir, danışmaq da mənlikdir, gülmək də mənlikdir. Mən şəxsən fəqanın idarə etdiyi toylarda olmuşam. Yəni, belə toy olmur da. Elə bir ki, başdan ayağa konsertdir. Dayı ilə bir zarafat, əmi ilə bir zarafat. Hamısı da çox xoşa gəlir. Yaxşı ki, varsa, insanların ürəyi açılır sən gəlişinə. Toy nə deməklər? Toy şənlik demək. Təbii ki, hər bir valideynsə ki, toy yadda qalan bir toy olsun. Onda da belə aparızlar var. Bəli. Hamı danış gülməlidir. Yeganə dözümsüzlüyü qaşqabaqlı gördüyü adamdır. İstəyir hamının üzü gülsün. Bundan gözəl nə var ki?